Məni dəfələrlə təhqir və təhdid edərək öldürəcələriylə hədələyirlər. Buna səbəb isə onların açıq aşkar dövlət əmlakını mənimsədiyimi bildiyimə görə və bir neçə levi işçi işlədərək onların əmək haqqı kartlarını mənimsədiklərini bildiyim üçün. Mən cənab Cavid Qurbanovdan xahiş edirəm mənim işimə baxılsın. Hacıqabul sakini Quliyev Tali iş yerində şərləndiyini iddia edir. Əvvəllər Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin 16 saylı yol sahəsində gözətçi işlədiyini deyən şikayətinin sözlərinə görə onu həmin sahənin rəis əvəzi işləyən şəxs və baş usta şərləyib. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Mən Quliyev Tali Talıboğlu. Hacıqabul rayon Qarasu kənd sakini. Mən əvvəllər Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin 16 saylı yol sahəsində keçid gözətçisi vəzifəsində işləyirdim. Məni keçmiş rəis əvəzi Məmmədov Mehman və dəmir yol baş montyoru Məmmədov İmaməli qardaşlar tərəfindən şərlənərək məcburən ərzəmi yazıb işdən uzaqlaşdım. Məni dəfələrlə təhqir və təhdid edərək öldürəcələri ilə hədələyirlər. Buna səbəb isə onların açıq aşkar dövlət əmlakını mənimsədiyimi bildiyimə görə və bir neçə levi işçi işlədərək onların əmək haqqı kartlarını mənimsədiklərini bildiyim üçün. Mən cənab Cavid Qurbanovdan xahiş edirəm mənim işimə baxılsın və mənə işlə, həmin işlədiyim işdə yerimə qaytarılın. Cinayətkarlar da öz cəzasını çəksinlər. Eyni zamanda buradan cənab İlayət Eyvazova səslənirəm, Daxili İşlər Nazirimizə. Xahiş edirəm bu işə hüquqi qiymət verilsin. Və Respublikamızın baş prokuroru Kamran Əliyevə də buradan səslənirəm. Xahiş edirəm, bu iş araşdırılsın. Nə vaxtdan dövlət əmlakı mənimsəyən insanlar şöbənin qabağında 15 gün maşınla, dövlət dəmir yol yararlı materialı ilə tutulan insanlar işdə qalır, haqqın, hüququn tələb edən insanlar isə işdən uzaqlaşdırılır. Xahiş edirəm, buna dərindən baxılsın.